Salam, Bakı şəhəri Binəqədi rayonu 182 saylı məktəbin ibtidaisinin müəllimi Aygün İsmail. Siz əvvəlki dərslərdə yuvarlaq ədədlər üzərində toplama və çıxma əməlləri üzrə tapşırıqlar yerinə yetirmişsiniz. Bəs gəlin görə, yuvarlaq ədədlər üzərində vurma əməllərini yerinə yetirərkən hansı qaydalardan istifadə edəcəyik? Biz bugün sizinlə yuvarlaq ədədlər üzərində iki rəqəmli ədədə vurma və hasili təxmini hesablama mövzusu ilə tanış olacağıq. Qayda 1. Vurma cədvəlinə əsasən vurma əməli yerinə yetirilir. Alınan ədədin sağına vuruqlardakı sıfırların sayı qədər sıfır yazılır. Gəlin belə bir misala baxaq. Misal 1. 40 vur 20 misalında əvvəlcə vurmanın qruplaşdırma və yerdəyişmə qanunundan istifadə edirik və 4 vur 2 hasilini hesablayırıq. Sonra isə 8-i 100-ə vururuq. Cavab 800-dür. Hasildən alınan sıfırlar 10 vur 10, 10 vur 100, 100 vur 100 və s. hasillərinin nəticəsidir. Ona görə də vuruqlardakı sıfırların sayını hasildə düzgün nəzərə almaq lazımdır. İndi isə gəlin, iki rəqəmli ədədə vurma əməlini yerinə yetirərkən hasili təxmini hesablamaq üçün misal nümunələrinə birlikdə baxaq. Misal 2. Vuruqları yuvarlaşdırmaqla hasili təxmini hesablayın. 66 vur 42, 212 vur 17. Qeyd, hasili təxmini hesablamaq üçün vuruqları ən böyük mərtəbəyə qədər yuvarlaşdırmaq, sonra isə yuvarlaq ədədlər üzərində vurma əməlində olduğu kimi misalın cavabını həll edib tapmaq lazımdır. 66 vur 42 misalında hasili hesablamaq üçün 66 və 42 ədədini onluqlara qədər yuvarlaşdırırıq və sonra hasili tapırıq. Yəni, 66 vur 42 bərabərdir, 70 vur 40 bərabərdir 2800. 212 vur 17 hasilini hesablamaq üçün 212-ni yüzlüklərə qədər, 17-ni isə onluqlara qədər yuvarlaşdırmaq və hasili tapmaq lazımdır. 212 vur 17 bərabərdir. 200 vur 20 bərabərdir 4000. Dərsimiz bununla da sona çatdı. Gələn dərslərdə görüşənədək sağ olun.